Salam kanalımızın dəyərli izləyiciləri, yeni Yasamalda 2 otaq super təmirli yeni bir mənzilimiz satışa çıxmışdı. Mənzil yeni Yasamalda İnşaatçılar metrosunda 10 dəqiqəlik piyada məsafədə 12 mərtəbəli binanın 5-ci mərtəbəsində yerləşir. Bura mənzilin giriş hissəsidir, burada geniş bir xoşu yığmaq üçün yerimiz var. Mənzildə təmirdən sonra yaşayış olmayıb. Mənzildə döşəmə parketdir. Sahəsi 105 kvadrat metrdir. Radnoy 2 otaqlı mənzildir, yüksək keyfiyyətli təmir olunub. Tək bloklu binadır, 12 mərtəbəli binadır. Solda mənzilimizin sanuzeli yerləşir. Bura isti poldur. Dəyərli izləyicilər, kanala abunə olmağı unutmayın, xahiş olunur. Videonun sağ küncündə yerləşən kanala abunə ol düyməsini basaraq satışda olan dəyərindən ucuz əlim yanında kreditlə satılan evlərinizdən daim xəbərdar ola bilərsiniz. Burada mənzilimizin hamamı yerləşir. Duş kabin yığılıb. Yüksək zövqlə təmir olunub. Mənzilin ideal proyekti var gördüyünüz kimi. Burada mənzilimizin mətbəxi yerləşir. Mənzilin sahəsi 105 kvadrat metrdir, kutsalı mənzildir. Qiyməti 117 min manatdır. Start qiymətdir, real alıcı ev sahibi qiymətdə indirim nəzərdə tutulur. Burada mənzilimizin geniş balkonu yerləşir, qaz ağacları quraşdırılıb, kombi aparatı da quraşdırılıb. Gördüyünüz kimi geniş balkonu var, istəsəz balkonu da bağlaya bilərsiniz gələcəkdə. Mənzilinizi satmaq istəyirsinizsə bizə müraciət edə bilərsiniz. Videoları da bəyənməyi unutmayın, xeyirli izləyicilərimiz. Burada solda mənzilimizin geniş bir zalı yerləşir. Yüksək keyfiyyətlə, bahalı boylarla təmir olunmuş mənzildir. Öz üçün təmir olunmuş mənzildir. Sadəcə köçlə bağlı olaraq mənzil satılır. Geniş kvadrat böyük bir zalı var. Döşəmə birinci növ parketdir. Gördüyünüz kimi yüksək keyfiyyətli aboylardan istifadə olunur. Mənzilin buradan panoraması şəhərədir. Burada da geniş bir mənzilin balkonu yerləşir. Gün çıxan mənzildir. Gördüyünüz kimi önü açıqdır. Buradan 194 nömrəli avtobus geçir. Dənizə şəhərə panoraması var. Gün çıxan mənzildir. İndi isə sizi mənzilin yataq otağı ilə tanış edəcəm. Burada mənzilimizin geniş kvadrat bir yataq otağı yerləşir. Ümumi olaraq mənzil haqqında bir daha sizə məlumat verim. Mənzil yeni Yasamalda, Dadaş Minyazadə küçəsində, Vital Klinikanın yanında 12 mərtəbəli binanın 5-ci mərtəbəsində yerləşir. 105 kvadrat metr sahəyə malikdir. Mənzilin qiyməti 117 min manatdır. Sənədi kupsadır, döşəmə parketdir. Otaqlar hamısı razdeldir, bahalı keyfiyyətli təmir olunub. İpotekaya da yararlıdır, yəni ipotekası təsdiqlənmiş müştərilər müraciət edə bilərlər. Ətraflı suallarla bağlı dəyərli izləyicilər videonun aşağısında yerləşən kanala abunə ol düyməsini basar bilərsiniz. Həmçinin suallarla bağlı göstərilən nömrə ilə əlaqə saxlaya bilərsiniz. Kombi aparatı da quraşdırılıb mənzildə, hazır gir yaşa mənzildir, əşyaları yerləşdirərək köçüb yaşaya bilərsiniz. Belə dəyərli izləyicilərimiz, bu və digər videolarımızdan satışda olan mənzillərimizdən xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın. Diqqətinizə görə minnətdarım. Bizi izlədiyiniz üçün təşəkkür edirəm.